Türkiye'nin İstanbul şehri yaxınlığındakı Mermere dənizi bölgəsində 5.9 bal gücündə zəlzələ baş verib. Bu barədə ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Bildirilib ki, təkan yerli vaxtla saat 04.08-də, Bakı vaxtı ilə isə 05.08-də qeydə alınıb. Bundan əvvəl magnitudanın 6.0 olduğu bildirilirdi. Zəlzələnin episentri Düzcə rayonunda, ocağı isə 6.8 kilometr dərinlikdə yerləşib. Zəlzələ nəticəsində bir nəfər həyatını itirib, 50 nəfər isə yaralanıb. Mütəxəssislər yeraltı təkanların təkrarlana biləcəyini istisna etmirlər. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu jurnalistlərə açıqlamasında Prezident Rəcəb Tayyib Ərdoğanın mövcud durumu yaxından izlədiyini bildirib. Bəzi yerlərdə elektrik enerjisi kəsilib, amma tədricən bərpa edilir. Gün ərzində bu məsələ həllini tapacaq. Zəlzələdən sonra 70-dən çox aftershocklar qeydə alınıb. Müxtəlif qurumlar, o cümlədən Qızıl Aypara Cəmiyyəti vətəndaşlarımıza kömək edir və dəstək olurlar. Əraziyə xilas edici cəlb edilib. Zəlzələ bir çox regionda hiss edilib. Düzcə valisi Cevdat Atay bəzi ərazilərdə, o cümlədən Düzcədə və Boluda məktəblərdə tədrisin dayandırıldığını bildirib. Türkiyənin Ailə və Sosial Xidmətlər Naziri Derya Yanıkın sözlərinə görə isə vətəndaşlara dəstək olmaq üçün bölgəyə 10 psixososial qrup göndərilib. Türkiyənin Səhiyyə Naziri Fərhad Koca hadisə ilə bağlı Twitter hesabında məlumat paylaşıb. O, yaralıların müalicəsinin davam etdiyini bildirib.